Qəbələdə isə gənc xilas edici və yanğın söndürən 9-cu Ümumrespublika birinciliyinin final mərhələsinə start verilib. Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə keçirilən yarışda çıxış edənlər belə müsabiqələrin keçirilməsinin yeniyetmə və gənclərin fövqəladə hallarla mübarizə sahəsində yeni təcrübələrin əldə edilməsində mühüm rol oynadığını vurğulayıb. Sonra yarışlara start verilib. Qeyd edək ki, bu iki Ümumrespublika birinciliyinin final mərhələsində 15 rayon və şəhərin komandaları birincilik uğrunda mübarizə aparıblar. Həmçinin Şimal-Qərb bölgəsindən 60 nəfər şəhid övladı bu ilki yarışa dəvət olunub. Yarışların final mərhələsi iyunun 30-una kimi davam edəcək. İlk 3 yeri tutan komandalara kubok və qiymətli hədiyələr təqdim olunacaq. Məqsəd odur ki, gənc və yeniyetmələrin fövqəladə hallar qurumlarına, yanğın söndürən xilas edicilərə bu istiqamətdə peşəyə hazırlığına stimul yaratmaq, gələcəkdə fövqəladə hallar qurumlarında onların təmsil olmasına şərait yaratmaq, eyni zamanda gənclərin, yeniyetmələrin, fövqəladə hallardan davranışların, xilas etmə əməliyyatlarında özünü aparma qaydalarını Respublika gənclərinə bir növü çatdırmaqdır. Yarış əsasən fövqəladə hallara hazırlıq intellektual və fiziki yarışlardan ibarətdir. Bu yarışlarda biz demək olar ki, yanğın estafeti, maniyələr zolağı və axtarış xilas etmə işləri, meşədə axtarış xilas etmə işlərinin yarışları, bir də ki, uşaqların divar gəzisi haqqında məlumat verəcəli bir yarışlar haqqında. Fövqəladə Hallar Nazirliyinin təşkil etdiyi yanğın söndürmə və xilas edici yarışda iştirak edirəm. İnanıram ki, bizim komandamız burada qalib gələcək. Mən bu yarışı təşkil etdiklərinə görə hamısına təşəkkür edirəm. Kim gözlüdürsə o qalib gəlsin. Yarışlar haqqında məlumat gəldikdən sonra məktəbdə demək olar ki, biz yəni hərbidə necə hazırlaşırdıqsa komandamızı o şəkildə hazırlaşdırdıq. Komandamız həm ruh yüksəkliyi var idi komandamıza, həm də fiziki baxımından dözümlülük var komandamızda. Yəni demək olar ki, artıq 2 aydan çoxdur ki, biz bu yarışa hazırlaşırdıq. Uşaqlarımız həvəslidirlər və özünə inam var. İnşallah ki, birinci yeri bizim komandamız tutacaq.